keçən il iyul ayında Türkiyədə öldürülən azərbaycanlının qatilinin həbs cəzası azaldılıb. Həmin şəxsin cəzası qarşı tərəfin təhrik etməsi səbəbiylə endirilib. Yerli mətbuatda bildirilib ki, keçən il ailəsini Azərbaycanda qoyaraq Türkiyə işləmək üçün gələn Süleyman Nufarov adaşı Süleyman Kəbizin yanında işə başlayıb. Bir müddət sonra işdən çıxan Nufarov işlədiyi müddətin pulunu 300 TL, təxminən 86 manat almaq üçün müdirin yanına gedib. Bu zaman onlar arasında mübahisə yaranıb və Kəbiz stolun üzərindəki bıçağı götürərək onu ağır yaralayıb. Nufarov xəstəxanaya yerləşdirilsə də, onun həyatını xilas etmək mümkün olmayıb. Mərhumun bir övladı var.